Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Sentyabrın 20-də əldə olunmuş razılığa əsasən Ermənistan silahlı qüvvələrinin tərksilah edilmiş və tərxis olunmuş şəxsi heyətinin Azərbaycanın Qarabağ bölgəsindən Laçınxan kəndi və Kəlbəcər-Basar keçər istiqamətində çıxışı təmin ediləcək. Bu barədə Azərbaycan Daxili İşlər Nazirliyinin məlumatında deyilir. Səyahətləri təmin etmək üçün avtobuslar və şəxsi nəqliyyatdan istifadə ediləcək.